Salam dəyərli şagirdlər, hər vaxtınız xeyir olsun. 19-u 10-cu ay 2025-ci il Masal Abituriyent Mərkəzinin keçirdiyi blok fənninin izahına baxacağıq. Riyaziyyat fənni üzrə 11-ci siniflərin. Elə başlayaq birinci sualımızın izahından. Bir dəqiqə bu qələmi düzəldim. Elə birinci sualımızın izahından başlayaq. Demək, bir üçbucağın bucaqları 2, 3, 4 nisbətindədir. Bu üçbucağın ən böyük bucağın ölçüsünü tapın. Əgər bucaqlarımız 2-nin 3-ə və 4-ə nisbətindədirsə, onda biz bucaqları neçə götürürük? 2 alfa, 3 alfa və 4 alfa. Biz bilirik axı üçbucağın daxili bucaqların cəmi neçə dərəcədir? 180 dərəcə. Onda bu bucaqları toplasaq, biz toplasaq nə olacaq? 5, 9 alfa. 9 alfa bərabərdir 180 dərəcəyə. Buradan alfanı tapsaq necə olacaq? 180-i bölürəm 9-a. Alfa neçə dərəcə çıxır? 20. Alfanı tapdıq 20. Bizdə bucaqları bundan işarələnməmişdikmi? Demək, bucaqlarımız nə olacaq bizə? 40 dərəcə, 60 dərəcə və 80 dərəcə. Bizdən böyük bucağı soruşduğuna görə neçə olur cavabımız? 80. Doğru cavab variantı C variantı. İkinci sualı. İkinci sualda nə deyir bizə? Demək, x natural ədəddir, x kiçik bərabər 10 və x 2-yə bölünür. Yəni, A çoxluğunun elementləri 10-dan kiçik bərabər və 2-yə tam bölünən ədədlərdir. Onda 2-yə tam bölünən ədədlər neçədir? 2-dir, 4-dür, 6-dır, 8-dir və 10 özü də götürülür. Çünki x 10-dan kiçik bərabərdir. Eyni qaydada da bir çoxluğu isə 10-dan kiçik bərabər olan və 2-yə tam bölünməyən ədədlərdir. 2-yə tam bölünməyən ədədlər hansılardır? 1-dir, 3-dür, 5-dir, 7-dir və 9-dur. Bizdən soruşur ki, A birləşir B çoxluğunun elementlərinin cəmi. Birinci bu çoxluğunun birləşməsini yazsaq, demək, buradakı elementlərin birləşməsi olacaq elə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və onun özü götürülür. Aha, bunların cəmin soruşsa bizdə nə edərik? Ardıcıl ədədlərin cəmi 10 dənə hədd olduğuna görə S bərabərdir. Silsilə düsturundan baxsam, birinci plus sonuncu bölünsün 2, vurulsun, sayda 10 dənədir. Yəni 1-dən 10-acan 10 dənə ədədimiz var. Onda nə olacaq? 11 vurulsun 2 ilə 10 ixtisara aparasam 5, nəyə bərabər olur? 55-ə. Doğru cavab variantı D variantı. Demək, başqa silsilə düsturu bilmirsən lap belə. Nə edirsən? 1-dən 10-acan ədədləri cəmlə geçsin. Bax, 1 neçə edir bu? 1 ilə 2 toplu 3, 6, 10, 15, 21, 28, 36, 45, bu da 10 neçə edir? 55. Doğru cavab variantı 55. Bu şəkildə də toplaya bilərsiniz. Sonra keçdik növbəti suala. Üçüncü sual nə deyir bizə? ABC düzbucaqlı üçbucaqdır. G medianların kəsmə nöqtəsidir və DG məsafəsini bizə verib 2. DG məsafəsini bizə 2 veribsə, gəlin elə şəklin üzərində baxaq. Bu məsafəni bizə verib ki, 2. Axı biz medianlar haqqında xassə bilirik ki, medianlar nə edir? Təpədən başlayaraq 2-1 nisbətdə bölünmürmü? Əgər bura 2-dirsə, bu məsafəmiz neçə düşmüş olacaq? 4 düşmüş olacaq. Ümumi medianın uzunluğu 6 oldu mu? Və xassə də var ki, düzbucaqlı üçbucaqda düzbucaq təvəzinlə endirilmiş median hipotenuzun nəyi olacaq? Yarısı olacaq. Yəni, əgər bura 6-dırsa, buralarda neçə olacaq? 6, 6. Ümumi AC məsafəm neçə olacaq? 12. E variantı. Gəldik 4-cü suala. A tam ədəd olarsa, aşağıdakı ifadələrdən hansının qiyməti həmişə müsbətdir? Həmişə müsbətdir deyirsə, uşaqlar. Baxıram burada 3-cüyə baxın. Görürəm ki, burada kvadrat var. Həmişə müsbət o deməkdir. Yəni, A-nın yerinə mənfi sonsuzlu, müsbət sonsuzlu aralığında nə qiymət versəm, bu ifadənin cavabı nə olacaq? Müsbət. Burada da kvadrat olduğuna görə mənfi də versəm, müsbət də versəm, kvadrat nə edəcək? Müsbət eləyəcəkmi ifadəmi? Lap A-nın yerinə mən 1 yazsam, 1-dən 1 çıxıram 0. 0 3-ə vursam bu ifadəyə getsə 0-a. Üzərinə 2 gəlsəm, yenə də 2 müsbət cavabı alıram mı? Bəli, elə doğru cavab variantı nə olmuş olacaq? C variantı 4-də. Gəldik 5-ci suala. 6 vurulsun 7 üstü x plus 1 ədədinin natural bölünən sayını tapın. Biz əvvəla 6-nı da sadələşdirməliyik. Necə olacaq? 7 üstü x plus 1 bərabərdir neçə? 96. 96 nə idi? Bunun bizdən natural bölünən sayını soruşur. 96-sını verib hazır. Demək, 6-nı sadə şəkildə yazsam, 2 vurulsun 3, vurulsun 7, vurulsun x üstü 1. Deyir ki, bu ədədin natural bölünən sayı 96 olarsa, nə edirik? Natural bölünən sayını tapanda qüvvətlərin üzərini bir vahid artırıb hasil götürmürdükmü?
Onda nə olacaq? X plus 1-i də bir vahid artırsam bərabərdir 96-ya. Yəni biz natural bölən sayını bu qaydada tapırıq və natural bölən sayını da verib ki 96 dənədir. Yəni onu bərabərlədik 96-ya. 1 ilə 1-in cəmi 2, 1 ilə 1-in cəmi 2, 1 ilə də 1-i toplasam x plus 2 bərabərdir neçə? 96. Biz bu ifadədən x plus 2-ni tapsam 96-nı mən bölərəmmi 4-ə? Onda neçə düşəcək? X plus 2. 96-nı 4-ə böləndə 24 dəfə düşərmi? Bəli, 24 dəfə. Buradan da x-i tapsam 24 minus 2, o da bərabərdir nəyə? 22-yə. Doğru cavab variantı necə olur? 22. Y variantı. Gəldik 6-cı suala. 6-cı sualda nə deyir bizə? 6-da 5 hissəsi 35 olan ədədin 75%-ni tapın. Necə tapırdıq? 6-da 5 hissəsi 35 olan ədəd nə edirdik? 35-i bölürdük nəyə? 6-da 5-ə. Gəl tapa görə ədəd neçə eləyir? Demək, bölmə, vurma ilə əvəz olunurdu. Kəsirin sürətinə məxrəcin olurdu. Yerini dəyişirdi. İxtisarlarımız getsə 7 vurulsun 6. Nəyə bərabərdir? 42-yə. Demək, biz ədədi tapdıq neçədir? 42. İndi nə edəcəyik? Bu ədədin də 75%-ni bizdən soruşurdu. Onda necə tapacaq? Verilmiş ədədi faiz göstərən ədədə vururuq. Nə edirik? 100-ə böləcəyik. İxtisarlarımızı aparsaq nə olacaq? 42 bölünsün. Demək, 75 ilə 125-ə getsə, burada 3, burada 4 qalsa, 42 vurulsun 3 böl 4. Bunlar da 2-yə ixtisar aparsam, 2, 21 vurulsun 3, neçə elir? 63-ü 2-yə bölsəm neçə tam düşür? 31,5 elir, eləmir. Bəli, 31,5. Elə bir cavab varmı? Bəli, D variantı. Növbəti sual. Demək, dövrlərə aiddir. Demək, nə verib? A bölünsün 330-da 2,1 dövrdə 12. Uşaqlar, biz birinci bilməliyik ki, bu bizdə nədir? Qarşıq dövrü onluq kəsirdir. Qarşıq dövrü onluq kəsirgəni ayrıca yazaq. 2 tam neyinirdi qarşı dövrü onluq kəsirdir? Dövrdəki rəqəmlərin sayı qədər məxrəcə 9 yazırdıq. Vergüllə dövrə qədər ədədlərin sayı qədərsə nə yazırdıq biz? 0 yazırdıq ona və ədədi nə şəkildə yazırıq? 112-dən çıxırdan 1-i. Bu nə verir mənə? 2 tam 990-da neçə olacaq? 111. Bu da qarşıq ədəddir. Yəni qarşıq ədəddə düzgün olmayan kəsirə çevirsək, tamı vurarıq məxrəcə, üzərinə gələrik sürəti. Demək 0, 8, 14. 1980 üzərinə neçə gələcəm? 111. Demək, 1 ilə 0 topladım 1. 9, 11, hətta 20, 2091 və məxrəcim nədir? 990. Nə buna bərabər idi? Bu ifadə buna bərabər deyil demək. 330 bərabərdir neçə? 990-da neçə? 20.000, 2000 daha doğrusu 91. Belə. İndi nə edəcəyik biz burada uşaqlar? Bu ikinci ifadəni nə yaparaq ixtisar? 3-ə apara bilirikmi? Yəni məxrəci nə şəklə gətirməliyəm? 330-a. 3-ə aparsam ixtisar, 993-ə bölsəm 330 qalır, qalmır. 2091-i də 3-ə bölsəm 697 almış alaram, olmaram. 3-ə vursaq 7, 2 hətta 92, aha. Bəli, 697. Demək, məxrəcim 330-dur. Sürətim də A-nın yerində neçə durub? 697. Elə bizdən A-nı soruşduğuna görə A nəyə bərabərdir? 697-yə. Gəldik 8-ci sualımızın izahına. 8-ci sualda nə deyir bizə? ABC üçbucağında YAD 98 dərəcə. Gəl çəkək şəkli. Xarici bucaqlar verib bizə. 114 dərəcə, 98 dərəcə və bizdən hansı bucağı soruşur? CBF bucağı. CBF. Bu xarici bucaq soruşur. Bucaqda belə bir qayda var ki, bir xarici bucaq özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Biz əgər bu bucaqları tapsaq, toplası ilə alfa bucağı tapmış olacaq. Nə edirik? 198-in qonşu bucağı necə çıxır? 82 dərəcə çıxır, çıxmır. Qonşu bucağı. Yəni qonşu bucaqların cəmi 180 dərəcə olduğundan demək 98-dən qonşusu neçə çıxır? 88. 82 daha doğrusu. 114 dərəcə bucağın qonşu bucağı neçə çıxacaq?
66 dərəcə çıxır, çıxmır. Onda bir xarici bucaq, özünə qonşu olmayan iki daxili bucağın cəmi olmurdumu? Demək nə olacaq? 8 və 82 ilə 64-ü toplayanda neçə eləyəcəkdi? 148. Bu şəkildə. Doğru cavab variantı Y variantı. Hesablamalarda səhv eləmədiksə bu şəkildə gedəcək. Gəldik 9-cu sualımızın izahına. 9-cu sualda nə deyir? 900 qram 880% spirt məhlulunda neçə qram su buxarlandırmaq lazımdır ki, məhlul 90% olsun? Biz bilirdik ki, uşaqlar, buxarlandırılanda çıxılacaq və suyu da biz neçə faizli götürürük? 0%dir. Əgər 900 qram 80% məhluldan neçə qram su buxarlandırmalıyıq bilmirik. Çıxırıq x qram və suyu da bilirik axı 0% olduğuna görə. Yazırıq sıfıra vururuq və nə edəcək? Çəkilərdə çıxırıq. 900-dən çıxacaq nəyə? X-i. Neçə faizli məhlul əmələ gəlsin deyir? 90%dir. Bunu sadələşdirəcək. Demək, 900 vuracam 80-ə neçə eləyəcək? 72.000. Bu 7 sıfıra bərabərdir neçə? 90 vurulsun 900 minus x. Bunları da ixtisar aparsam sıfırların biri 7. 9 ilə 72 aparsam 800 bərabərdir 900 minus x. X-i sol tərəfə 800-ü sağ tərəfə keçirsəm nə olacaq? X bərabərdir 900-dən çıxmış olacam 800-ü nəyə bərabər olacaq? 100-ə. Demək nə qədər buxarlandırmalıyam? 100 qram. Doğru cavab variantı B variantı. Əgər su üzərinə əlavə eləsəydim, uşaqlar, toplanacaqdı. Buxarlandırdığımız üçün nə edirik? Sözlə tələffüz eləyə bilmədim. Bu çıxırıq. Demək, bu tip misallarda nə edirdik biz? 8-də 5 üzərinə gəlmiş, 9-da 4 üzərinə gəlmiş, 5-də 3 və bizdən deyir ki, bu birisi ifadə 8-də 3 üzərinə gəl, 9-da 5 üzərinə gəl neçə? 5-də 2. Bunu bizdən x ilə qiyməti aşağıdakılardan hansıdır? İfadəsinin x ilə qiyməti, yəni bu ifadəni də bizdən x kimi x ilə əvəz eləməyimizi istəyir də, düzdürmü? Onda gəlin buna da hər hansı bir t ədədi desək. Nə edirik onda burada? Tərəf-tərəfə toplayarıq. Tərəf-tərəfə toplayanda bu ifadələrlə bu ifadə bir toplanacaq. Onda nə olacaq? Fikir verir, 8-də 5 ilə 8-də 3-ü toplasaq 1 verirmi? Eyni qaydada 9-da 4 ilə 9-da 5-i toplasam 1 verir. Eyni qaydada 5-də 2 ilə də 5-də 3-ü toplasam nə verir? 1. Axı biz də sol tərəfi də toplayırıq. T bərabərdir. Onda nə olacaq? X plus T bərabərdir 3-ə. Buradan T-ni X ilə ifadə eləməyimizi istəyir də, düzdürmü? Onda nə edəcək? 3-dən çıxacaq nəyə? X-i. T bərabərdir. X keçir sağ tərəfə çıxılır. 3 minus X. Y variantı. Qonşu bucaqlar. Qonşu bucaqların fərqini bizə verir. Biz də nəyi bilirik? Cəmin bilirik ki, qonşu bucaqların cəmi neçə dərəcədir? 180 dərəcə. 2 dənə bucaq var. Alfa bucağı, beta bucağı. Fərqin verib bizə neçə dərəcədir? 50 dərəcə. Və qonşu bucaqların cəmi də hər zaman neçə dərəcə olur? 180 dərəcə. Bunu biz tərəf-tərəfə toplasaq, nə edəcək? B-lər, betalar gedəcək. Nə olacaq? 2 dənə alfa bərabərdir. 180 ilə də 50-ni toplasam 230 dərəcə. Alfanı tapsoy neçə? 115 dərəcə tapırıq mı? 115-in qonşu bucağı neçə çıxır? 65 dərəcə çıxır, çıxmır. Və bizdən deyir ki, kiçik bucağın böyük bucağı nisbətini tapın. Kiçik bucağı 65 dərəcədir. Böyük bucaq neçə dərəcədir? 115 dərəcə. Aydındır, bunu bizdən soruşur. Və bunlarda nəyə ixtisar apara bilərik görək? 15-ə bölünürmü? 60, 15-ə, bəli. 15-ə bölünəcək, görəlik 115 bölünəcək, yoxsa yox. 115, yox, 15 bölünmür. Gəlin 5-in özünə aparaq ixtisar. 5-ə aparsam nə düşəcək bizə? 13 sürətlə düşür. Qələm düzəldim. 5-ə bölsəm 13 sürətlə düşəcək. Məxrəcimizdə nə düşmüş olacaq? 115-i görüm hələ 5-ə böləndə necə düşəcək? 23, 23 düşmüş olur. Və bunlar da qarşılıq sadə ədədlər olduğu üçün elə cavabımız nədir? 23-də 13. Elə cavab variantı varmı? A variantı uyğun gəlir. Belə. Sonra ən böyük ədədi tapın. 12-ci sualda. Ən böyük ədədi tapaq. Uşaqlar, A variantında görürəm ki, 3 tam dövrdə 8. Dövr nə deməkdir? 3 tam 8, 8, 8 bu şəkildə gedir. Düzdürmü?
B variantında nə verib bizə? 4'ü verib. Avtomatik görürüm ki, B 3 tamdan böyükdür də, düzdürmü? Demə A gedəcək. Sonra C-yə baxaq. C-də verib 2 tam kök altında 5. 2-ni kökə salsam 4 kimi girəcək. 5'ə vursam neçə eləyəcək? 20. Bu da uşaqlar kök altında 20 hansı iki tam ədəd arasında yerləşir? 4 ilə 5'in arasında yerləşir də, düzdürmü? Yəni kök altında 16-dan böyükdür. Kök altında neçədən kiçikdir? 25-dən kiçikdir, düzdürmü? Onda nə olacaq? Bundan 4 çıxır, bundan 5 çıxır. Yəni kök altında 20-dən də təqribən bilirsiniz neçə çıxacaq? Bir dəqiqə bu qələm düzəldim. Kök altında 20-dən də 4 tam neçəsə çıxacaq. Yəni 4-dən böyük bir ədəd olacaq, düzdürmü? Məsəl üçün deyək 4 tam tutaq ki, onda 4. 4'dən böyük ədəd olduğuna görə onda C də B-dən böyükdür. Digərlərinə baxsaq D-yə. D-də nə verir bizə uşaqlar? 2 kök altında 3. Bu nədir? Kökə girsə 2, 4 kimi, 4'ü 3'ə vursam 12. 12 hansı iki tam ədəd arasında yerləşir? 3'dən böyük, 4'dən kiçik. Demək D də C-dən kiçikdir. Eyni qaydada da Y-yə baxsaq, 3 tam kök 3 kök altında 2. 3 kökə girdi 9 kimi, 9 2-nin 18. 18 də hansı iki tam ədəd arasında yerləşəcək? 18 demək neçə çıxdı buradan? 9, 9 2-nin 18. Bəli. İndi gəldik biz burada nəyə? 4'dən böyükdür 18 də 5'dən kiçik. 2 dənə cavab variantı ilə C ilə Y-nin müqayisəsinə baxacaq uşaqlar. Demək, bunları da hazır kökə salmışıq da. Bir kökdə müqayisə eləyə bilərik. Məsəl üçün C-dəki cavabımız nədir? Kök altında 20-dir. Y-dəki cavabımız isə kök altında 18. Təbii ki, kök altında 20, kök altında 18-dən nədir? Böyükdür. Ona görə düzgün variantımız nə olacaq? Ən böyük hansı çıxır bizdə? C variantı. 13-cü suala baxacaq. On üçdə nə deyir bizə? Bizdə verib ki, A bərabərdir B plus 6. Bizdə nə soruşur? 3A minus 3B modulda minus B minus A. Bu da modulda. Şagirdlər nə edir? Burada B-ni keçirdərik sol tərəfə. Olarmı? A minus B bərabərdir 6-ya. Biz bu modulun içindən 3'ü qarşıya çıxarsaq, A minus B-ni aldıq, almadıq. Minus B minus A da yenə yazacaq, bərabərdir. Görürəm ki, A minus B əgər 6-ya bərabərdirsə, onda B minus A da mənfi 6-ya bərabərdir, bərabər deyil. Neyniyəcək? Gətirib ifadələrdə yazacaq yerinə geçsin. Modulda 3 vurulsun. A minus B-nin yerinə nə yazacağım? 6. Minus B minus A-nın yerinə nə yazacağım? Mənfi 6. Bərabərdir. 3'ü 6-ya vursam 18, moduldan 50 özü çıxdı. Minus mənfi 6-dan da modulda nə çıxır? 6. 18-dən də 6 çıxsa neçə də olur? 12. Doğru cavab variantı B variantı. 14'də. 14-cü sual nə deyir bizə? Verib ki, x minus y bərabərdir 3'ə. X, y-i də verib bizə neçədir? 4. Bizdən soruşur ki, x kub minus y kub ifadəsinin qiymətini tapın. Kub düsturuna görə baxsam nə olacaq? X minus 3, x-in kvadratı plus xy plus y-in kvadratı bərabərdir. Bizdə demək, x minus y ifadəmiz var. X, y hasili də var. Bizdən nəyi soruşur? Daha doğrusu bizə nə lazım olacaq? X kvadrat plus y kvadrat ifadəsi də olsa tam aparıb yazacaq yerini hesablanmamızı aparacaq. Aha, buna da nə edirik? Köməkçi düstur tətbiq edəcək. X, əgər bizdə minus verilibsə, minusla yazsam, kvadrat, onda burada nə olacaq? Plus 2-dən x, y bərabərdir. X minus y neçədir? 3. 3'ün kvadratı minus. Daha doğrusu plus 2 vurulsun x, y hasili neçədir? 4'də. 9 plus 8 nəyə bərabərdir? 17'yə bərabərdirmi? Söz gətirib bu ifadədə verilənləri yazaram. Bir də yazım onu. X kub minus y kub bərabərdir. X minus y, x-in kvadratı plus y-in kvadratı qruplaşdıraq, yan-yana yazaq. X və y bərabərdir. Verilən ifadələri gətirib yazacağım yerinə. X minus 3'ün yerinə yazacağım 3. Metrizat. X kvadrat plus y kvadratı neçə tapdıq biz? 17. Plus x, y hasili neçə idi? 4 bərabərdir. 3 vurulsun 17 ilə də 4'ü toplasam neçə eləyir? 21. Doğru cavab variantı nəyə bərabərdir? 63'ə. Uşaqlar, bunu həmişə x köməkçi düstur tətbiq eləmək yadınızdan çıxırsa, bu verilmiş ifadədə x minus y bərabər 3'də bunu nə edirsiniz? Kvadrata yüksəldin. Ən rahat üsulu o deyil. Kvadrata yüksəltdiniz. Nə edəcəksiniz? Birincinin kvadratı minus
Birinci ilə ikincinin 2 misli üzərinə gəlmiş ikincinin kvadratı bərabərdirmi 9-a? Buradan da x kvadrat plus y kvadratı tapsam 9-u yazıram. Mənfi 2xy keçir sağ tərəfə plus 2xy kimi. Yəni 9 plus 2-ni vurdum neçəyə? 4-ə. 9 üzərinə gəlmiş 8 bərabərdirmi 17. Yəni bu şəkildə də yaza bilərsiniz. Eyni cavaba gələcək. İndi kimə necə rahatdır yazsın elə. Gəldik ifadəsinin vurğuları ayırın. 15-ci suallar. Nə deyir 15-ci sualda? X-in kvadratı plus 3x minus 10. Bunu vurğulara ayıraq. O hansı ədədlərdir ki, toplayanda mənfi 3, hasili mənfi olan ədədlər hansılardır? Mənfi 5 ilə 2 olurmu? Toplasam mənfi 3, hasili də neçə verir? Mənfi 10, bəli. Demək, mənfi 5 ilə 2, onda vurğular hansı şəkildə olacaq? X plus 2, x minus 2, bu şəkildə. Doğru cavab variantımız nədir bizdə burada? X plus 5, x minus 2, B variantı. Bəli, B. 16-cı sual. 16-cı sualda nə deyir bizdə? Şəkildə verilənləri əsasən alfa bucağını tapın. İnşallah gəlin bunu elə şəklin üzərində işləyək. Demək, paralellik varsa biz dedik ki, xəttin uzantılarını çəkirik. Bunu da çəkdik. Burada 3 bucağa tamamladım, düzdürmü? Əgər bura 96-dırsa, burada uyğun bucaq olduğuna görə 96 olur, olmur. 96 olduğuna görə 96-nın qonşusu neçə dərəcə çıxacaq məndə? Demək, 84 dərəcə olur. Qonşu bucaqların cəmi 180 olduğu üçün və 120-nin qonşusu da neçə dərəcə çıxır? 60 dərəcə. İndi 3 bucağın daxili bucaqların cəmi neçə dərəcə olur? 180 dərəcə olduğundan alfa plus 60 plus 84 bərabərdirmi 180 dərəcəyə. Onda buradan alfanı tapsam 180-dən çıxaram. Neçə dərəcədən çıxacam? 144 dərəcəni çıxsam bizdə nə qalacaq? 36 dərəcə. Doğru cavab variantı 36. D variantı. Növbəti suala baxaq. 17-ci suala baxacaq. 17-ci sualda nə deyir bizdən? Ədədləri müqayisə edin. Uşaqlar, biz fikir verirsək o yazım şərti A bərabərdir 1 bölünsün 1 tam dövr 6, B-də 1 tam %66, C-də isə verib neçə? Daha doğrusu A-da 1 tam dövr 6 yox, 1 tam onda 6-dır. C-də nə verib? 1 tam dövrdə 6. Görürəm ki, sürətlərin bərabərdir, düzdürmü? Hamısında sürət bərabərdir, eynidir. Biz də qayda bilirik ki, sürətləri bərabər olan kəsirlərdə məxrəci kiçik olan kəsir daha böyük, məxrəci böyük olan kəsir isə daha kiçikdir. Gəlin bunların məxrəclərin ayrılıqda tapaq görək hələ hansı böyükdür. Yəni A-da məxrəcin 1/6-dır, düzdürmü? Yəni bunun sonunu istədiyim sayda 0 yaza bilərəm də. Eyni qaydada da B-də nədir? 1 tam %66-dır. Bunun da sonunu istədiyim kimi 0 yaza bilərəm. Və C-də nə olacaq? 1 tam dövr 6 o deməkdir ki, 1, 6, 6. Yəni 6-lar dövr edilir, təkrarlanır. İndi bunların müqayisəsini aparsam, görərəm ki, neyəcək? Bunların tam hissələri bərabərdir. Onda birlər mərtəbələrinə baxsam, görəcəm bərabərdir. Yüzdə birlər mərtəbəsində görsəm ki, C ilə B-də bərabərdir. A-da kiçikdir, demək kiçik ədədimiz A-dır. Mində birlər mərtəbəsinə baxsam, bunda 6 gəlir, B-də gəlir 0, demək B-də nədir? C-dən kiçikdir. Bu boş bu ədədlərə görə müqayisəsidir. Amma axı biz dedik ki, sürətləri bərabər olan kəsirlərdə məxrəci böyük olan kəsir daha kiçikdir. Məxrəci ən böyük hansındadır? C-də böyük deyilmi? Ona görə kəsir olaraq da C kiçik olacaq B-dən, o da kiçik olacaq nədən? A-dan. Yəni A böyük, B böyük C-dən. Doğru cavab variantı C variantı olmuş olur. Keçdi növbəti sualın icabına. X ədədin 30% ilə Y ədədinin 45%, Y ədədin 45%-nə bərabərdirsə, 6x bölünsün Y-i tapın. Demək, X-in 30% o deməkdir ki, X-i 30-a vurub 100-ə böləcəm. Bu deyir ki, Y-in 45%-nə bərabərdir. Yəni, Y-i də 45-ə vurub 100-ə bölmüş olacam. Şunlar, məxrəclərdən yüzlər ixtisar getsə nə olacaq? 30 dənə X bərabərdir 45 Y-ə. Buradan hər tərəfi
15 aparsam 2x bərabərdir neçə? 15 aparsam 3y. X-i alıram 2k. Y-i də alıram neçə? Daha doğrusu x-i alıram 3k. Y-i alıram neçə? 2 dənə k-ya. Gətirib yerinə yazsam. Hara getdi qələmim? 6x bölünsün neçə? Y. Düzdürmü? Nə olacaq? X-in yerinə neçə yazdım? 3k. 6 üçün 18k. Y-in yerində yazdım 2 dənə k. Onda nəyə bərabərdir elə? 9-a. Gəldik 19-cu sualın izahına. Nə deyir 19-da bizə? X-in ən böyük tam qiymətini tapın. Əvvəla, gəlin elə şəkildə göstərim. Biz AC-ni birləşdirsək biz. 2 dənə 3 bucaq alarıq. 3 bucaq, bir baxacaq A, B, C. Bir də 3 bucaq hansı? A, D, C-yə. 3 bucaq ADS-də 3 bucaq bərabərsizliyini tətbiq eləsək, bu şəkildə burada da çəkim. 19, burada hər hansı bir AD deyil. 3 bucaq bərabərsizliyinə görə hər hansı bir tərəf digər iki tərəfin cəmindən kiçik, 10-la 9-dan kiçik. Fərqinin modulundan isə nə olmalı idi? Böyük olmalıdır. Yəni 1-dən böyük olmalıdır, 19-dan da kiçik. Bunu bildik. Eyni qaydada digər üç bucaqda isə ABC üç bucağında isə, gəl onu da çəkim. 6x buna da hər hansı bir A ədədi deyək. Yəni A-nı tapırdıq. Demək bu tərəfimiz oldu, bizdə A idi. Hər hansı indi x ədədinə baxırıq. Hara getdi bu? X ədədinə baxırıq. Yenə də hər hansı bir tərəf digər iki tərəfin cəmindən nə olmalıdır? Kiçik olmalı deyilmi? Yəni 6 plus A-dan kiçik olmalıdır. Nədən böyük olmalıdır? Tərəflərin fərqindən. Yəni 6 minus A-dan. Və x-in ən böyük qiymətini soruşduğuna görə bu ifadədə A-nın ən böyük qiyməti neçədir? 18 olurmu? Burada gətirib yerinə yazacağım 18. Yəni x kiçikdir 6 plus 18-dən. X kiçik olur neçədən? 24-dən. Və nədən böyük olur? A-nın yerinə 18 yazsam, 12-dən böyük olmuş olacaq. X-in ən böyük qiyməti burada neçə çıxır? 23. Doğru cavab variantı neçə eləyir? C variantı. Və yaxud da ki, uşaqlar, burada heç A ilə C-ni birləşdirməsiniz. Götürüb B ilə D-ni də birləşdirəsiniz. Yəni, eyni qaydanı tətbiq eləsiniz, cavabı 23 almış olacaqsınız. Növbəti sual, 20-ci sual, çox hədli sualı. Nə deyir 20-ci sualda bizə? Çox hədlisinin sərbəst həddi ilə qüvvətinin cəmini tapın. Çox hədlisinin sərbəst həddi. Biz dedik ki, çox hədlinin sərbəst həddini tapmaq üçün dəyişənlərin yerinə nə yazacağım? 0 yazacağım. Dəyişənlərin yerinə 0 yazsam, onda ifadəm nə qalacaq? 1 üstü 4 vurulsun. Bunlar da yerinə 0 yazsam, nə gedəcək? Hamısı gedəcək 0-a. Yekunda nə qalacaq məndə? Mənfi 2 üstü 4. Mənfi 2 üstü 4. Bərabərdir. 1 üstü 4 1-dir. Mənfi 2 üstü 4 ilə nəyə bərabərdir? 16-ya. O da nədir? 16. Demək, qüvvət oldu 16. Keçdik. Qüvvət yox, daha doğrusu qüvvət yox. Sərbəst hədd. Sərbəst hədd qüvvət nə idi? Keçdik qüvvətin tapılması. Uşaqlar, çox hədlidə qüvvət bilirik ki, ən böyük dərəcəsi olandır, düzdürmü? İndi, məndə də fikir verirsə, x-in dərəcəsi 4-dür. Təbii ki, qüvvəti böyük olanı götürəcək də dərəcəsi. Onda nə olur? Qüvvətin xassəsiyyətinə görə x üstü 4, üstü axı bir dənə də 14 var. Bu bizdə nə verəcək? X üstü 56 verir, vermir. Bu verdi 56. İkinci ifadədə isə sonraki mənə maraqlıdır. Bunun mötərizənin içində yeni ifadələr gəlir. Yəni, ən böyük dərəcəsini götürəcək. Ən böyük dərəcəsi də 56-dır məndə. İkinci ifadədə isə x-in dərəcəsi neçə çıxacaq? X üstü 4, düzdürmü? Bu da belə. Sonra gəldik çox hədlinin çox hədliyə vurulmasına baxacaq. Çox hədlinin çox hədliyə də vurulmasında da əsaslar eyni olanda qüvvətlər toplanmırdımı? Yəni, x üstü 56 topladıq x üstü 4-ü. Nə verəcək bizə? X üstü 60. Və bizim çox hədlimizin dərəcəsini aldıq 60. Bizdə nəyi soruşurdu? Sərbəst həddlə qüvvətinin cəmini tapın. Sərbəst həddi neçə tapmışdıq? 16. Qüvvəti neçə tapmışdıq? 60. Bunların cəminə verir bizə 76. C variantı. Yəni, o çox həddə sonraki hədləri də yazmadım. Bizə maraqlı deyir o. Çünki bizdə çox həddə qüvvət nə götürürük? Ən böyük dərəcəsi olanı götürməyəcəyimi? O şəkildə. Demək, bu misalda verib bizə nə? 8A, 12... Digərindən məxrəcdən verir 8, 5, 3, 7. Deyir ki, A-nın yerinə hansı rəqəm yazdıqda verilən kəsir düzgün kəsir olar.
Əvvəla bilməlisiniz ki, düzgün kəsir nədir? Sürəti məxrəcindən kiçik olduqda. Aydındırmı? Yəni A-ya biz elə qiymətlər verə bilərik ki, sürət məxrəcindən kiçik olsun. A-ya neçə verə bilərik? 1, 2, 3, 4, 5-in özünü verə bilərikmi? Tutaq ki, məxrəc 8537, sürətə 5 versim, 8512. Bəli, düzgün kəsir olacaq. 6 verə bilmərəm. Niyə? Çünki 6 versəm yuxarı olacaq. Sürət olacaq 8600 ilə başlayan, məxrəc olacaq 8500 ilə. Amma uşaqlar, burada biz bir dənə 0 da verməliyik. Niyə? Çünki əgər A əvvəldə gəlsəydi 0 verə bilməzdim. Çünki 0 ilə başlayan rəqəmimiz yoxdur. Ortada gəldiyi üçün biz bəli 0 da verə bilirik. 0 versəm nə olacaq? 8012 düzgün kəsirdir. Demək hansı qiymətində 0, 1, 2, 3, 4, 5-ə can elə variant varmı? 0, 1, 2, 3, 4, 5 D variantı. Daha doğrusu B variantı. Aydın oldu mu? Növbəti sual. 22-ci sual. A və B qarşılıqlı sadə ədədlərin hasili 20, 120-dir. Daha doğrusu əkub AB minus əbub AB-nin fərqini tapın. Qarşılıqlı sadə ədədlərin əkubu elə onların hasilidir. Düzdürmü? Gəl verilənləri yazayım. A ilə B minus əbub A ilə B. Bu ifadəni bizdən soruşur. Qarşılıqlı sadə ədədlərin əkubu nədir dedik? Onların hasili. Birbaşa hasilini tapacaq əbub. AB daha doğrusu minus. Əbubu nəyə bərabər olacaq? 1-ə bərabər olmuş olacaq. Onda minus 1 yazacağım. Axı bizə verib ki, sadə ədədlərin hasili 120-dir. Yəni AB-nin hasili neçədir bizdə? 120 deyilmi? Onda gətirib yazacağım yerinə. 120-dən 1 çıxsam neçə almış olacağım? 119. Doğru cavab variantı neçə? 119. Y variantı. Gəldik 23-cü suala. A paraleldir B-yə, C isə kəsəndir. X plus Y cəmin bizdən soruşur. Uşaqlar, demişdik axı paralel xəttlərdə kör bucaqlar veribsə bir-birinə bərabər götürürük. İti bucaqlar veribsə ikisi də bir-birinə bərabər götürürük. Bir iti bir kör götürürsə onları cəmləyib 180-ə götürəcək. Və biz burada görürük ki, verilən bucaqlarımız nədir? Xarici çarpaz bucaqlar deyilmi? Xarici çarpaz, daxili çarpazlar hamısı bir-birinə bərabər olduğuna görə bu ifadəni nə edəcək? Bərabərləşdirəcək. 5x minus 6 bərabər olmalıdır nəyə? 3x plus 48-ə. Ədədləri bir tərəfə, dəyişənləri bir tərəfə yığacaq. Nə olacaq? 5 dənə x-dan çıxacam 3x. 3x keçir sol tərəfə minus kimi keçir. 48 mənfi 6 sağ tərəfə keçir plus 6 kimi. Onda nə olacaq? 5x-dan 3x-i çıxsam 2x bərabərdir. 48 ilə 6-nı toplasam 54-ə. X neçə çıxır bizdə? 27 dərəcə çıxır, çıxmır. Aha, 27. Biz tapdıq x-i 27. Plus. Y-i də tapacaq. Y-i necə tapacaq? Daha doğrusu biz bu bucağı tapmalıyıq birinci. O bucağı tapayıq, ona qonşu olan bucağı tapacaq, Y-i tapacaq. Bizdə Y-ə qonşu bucağı neçə verib? 3x plus 48 dərəcə veribmi? X-i də tapdıq 27. Yəni 3-ü vuracam 27-yə. Üzərinə gəlmiş olacam 48-ə. 3-ü 27-yə vuranda neçə eləyəcək? 81 elirmi? Üzərinə də gəlirəm 48-i. Bu da neçə elədir bizdə? 129. 129-a qonşu olan bucaq neçə dərəcə çıxar? Biz bu bucağı tapdıq neçə dərəcə? 129 dərəcə. Onda buna qonşu olan bucağım əlbəttə ki, çıxacaq neçə dərəcə? 51 dərəcə. Qələm düzəldim, 51. Y neçə dərəcə çıxır? 51 dərəcə. Üzərinə gələcəm 51-ə. Neçə olacaq məndə? 78. Bir dəqiqə görək hesab əməllərində səhv eləməmişiksə, doğru cavab neçə çıxacaq? 78. Keçdik 24-cü suala. ABC 3 bucaq ABC-də bu 3 bucaq şəkli çəkək. 3 bucaq A, B, C-də BD tənböləndir. Tənbölən nə idi uşaqlar? Çıxdığı bucağı nə edir? Yarıya bölür. Bildik. AB-ni verib 10. BC-ni verib 15. AD-ni verib 4. Nə soruşur məndən? Bu 3 bucağın perimetrini soruşur. Biz bura hər hansısa BD xətt bura BDC məsafəsinə bir x desək, tənbölənin xassəsinə görə uyğun tərəflər nisbəti bir-birinə nə olacaq? Bərabər. Yəni əgər 10-un mən 4-ə nisbətini götürəcəmsə, onda 15-in də nəyə nisbətini götürmüş olaram? X-a. Və yaxud da ki 10-un 15-ə nisbətini götürürəmsə, onda 4-ün də X-a nisbətini götürmüş olacam. Yəni bu qaydaların birini tətbiq edəcəyik bura. Gəlin 10-un 15-ə nisbətini elə götürək. Onda 4-ün də x-a nisbətini götürərik. İxtisarlarımızı aparsaq, 5 aparsam, ixtisar nə olacaq? 3-də 2 bərabərdir nə? 4 bölünsün x. Bunlar da çarpaz vursam nə olacaq? 2x bərabərdir 12-yə. X-i tapıram mı? 6.
X-i tapdım 6. Demək DC məsafə neçə imiş? 6. Bu üçbucağı bir də çəkək 10, 15. Bu məsafə də neçə çıxdı? 10. Bu üçbucağın perimetrini soruşur. 10 plus 10 plus 15. Doğru cavab variantı 35. Gəldik 25-ci suala. 25-də nə deyir? Bərabər tərəfli üçbucağın tərəfi 8/3 olarsa onun hündürlüyünü tapın. Uşaqlar, bərabər tərəfli üçbucaq o üçbucaqdır ki, bütün tərəfləri bərabər və bütün bucaqlar neçə dərəcədir? 60 dərəcə, 60 dərəcə və bütün tərəflər də bərabərdir. Tərəfi də verib bizə neçə? 8 kök altında 3, 8 kök altında 3. Bərabər tərəfli üçbucaqda median tən bölən hündürlüyü. Üçü də bir-birinə nədir? Bərabərdir. Hündürlükdürsə qarşı tərəfə perpendikulyardır. Tən bölən isə bucağı yarıya bölür. 60 böldü yarıya 30 və mediandırsa qarşı tərəfi necə? Yarı böləcək. Ümumi tərəfim 8 kökdə 3 idisə düşəcək neçə? 4 kökdə 3, 4 kökdə 3. Gəlin baxırıq hansı fiqura. İstənilən birinə baxsan bu üçbucaqlardan, yəni düzbucaqlı üçbucağa görə nədir bucaqlarımız? 30, 60, 90. Pifaqor teoreminə görə baxsaq, daha doğrusu 30-60 xassəsinə görə. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. Bəli, 8 kökdə 3-ün yarısı elədir, 4 kökdə 3. Bunu bildik. Uşaqlar, 60 dərəcəli bucaq qarşısındakı katet isə digər katetin kök 3 mislidir. Yəni 4 kök altında 3 vurulsun, bir də kök altında 3. Digər katetim 4 kökdə 3 deyildimi? Ona görə 4 kök altında 3-ü kök altında 3-ə vuranda kök 3 hasilinə verir, 3 verirmi? Bir də 4 var. Hasil neçə elədi? 12. Doğru cavab variantı 12-yə bərabərdir 25-ci sualda. Keçdik 26-ya. Ondan kiçik sadə ədədlərin ədədi ortasını tapın. Ondan kiçik sadə ədədlər hansılardır uşaqlar? Ən kiçik sadə ədədimiz 2-dən başlayır da. 2, 3, 5, sonra 6 yox, 7, 8 yox, 9 yox. Ondan kiçikdir. Bəli, bu ədədlərdir. Bu ədədlərin də ədəd ortası nədir? 2, 3, 5, 7. Neçə böləcəyik bunları biz? 4-ə bölmüş olur amma. 17-ni 4-ə bölsəm, 4 tam %25 düşür, düşmür. Biz qarlama düşdü. 4 tam neçə? %25. Demək, ondan kiçik sadə ədədlərin ədəd ortası necə oldu? 4 tam %25. Yəni ədəd orta nə idi? Sayın cəmi bölürəm saylarına. Bu şəkildə. Gəldik 27-ci suala. Çoxluq sualıdır uşaqlar. Gəlin bunların hamısını Venn diaqramı ilə yazacaq. Demək, A çoxluğu, B çoxluğu. Şərtdə mənə verib ki, bu şərt həmişə var. A çoxluğunun elementlərini verir 12. N A ilə B-nin birləşməsi neçə verib mənə? 19. Bu hər zaman var. Və birincidə bizdə nə verir? Şərtdə verir ki, N A kəsişir B ilə. A kəsişir B ilə verib nəyə bərabərdir? 6. Yəni kəsişmə düşdü bura 6. Axı A çoxluğunun elementi 12 deyilmi? Onda bura üstü neçə düşəcək? 6. Birləşmə də 19 olduğuna görə A-da 12-dir. Yerdə neçə qalır? 7. B çoxluğunun bütünlükdə elementi neçədən olmuş olacaq uşaqlar? 6 plus 7 nəyə bərabərdir? 13-ə. Yəni MB-nin elementinin sayı olacaq 13. 1-ə uyğun gəlir B variantı. Növbəti. Baxırıq növbətisinə, qoy bunu da siləyim. Başqa uyğun olanlar yoxdur. Ancaq MB-ni soruşur. MB-dəki ancaq bir dənə cavab çıxacaq da. Gəldik növbəti Venn diaqramımız var. İkincisində yenə də A çoxluğu, B çoxluğu. İkincisində veribsə bizə A, N, A fərqi B. Onu bizə verilmişsə 8. A fərqi bu o deməkdir ki, yalnız A-da var, B-də yoxdur. Tamam, tapdıq. Demək 8. Axı A-nın elementini 12 vermişdi. Onda bura 4 düşür, düşmür. Birləşməni də 19 verdiyinə görə 19 olması üçün 7-si çatmırmı bunun? Yəni 8, 4, 12, bir də 7 olmalı ki 19 olsun birləşmədəki elementlər. Yenə də MB bizdə neçə çıxdı? 4 ilə 7-nin cəmi nəyə bərabərdir? 11-ə. Yəni MB-nin elementlərin sayı nə olur? 11 dənə. 2-yə də uyğun gəlir nə variantı? D variantı. Üçüncü suala baxırıq. Uşaqlar, burada ancaq NB-ni soruşduğuna görə başqa uyğunluğu tapmırıq. Elə NB bir dənə çıxacaq bizdə. Əgər başqa bir şərtlərdə soruşsaydı, onda digərləri üçün də axtarardıq. Ancaq bizdə nəyi soruşur? NB-nin elementləri. Üçüncüsünə baxacaq. Üçüncüsündə nə deyir? Yenə də A çoxluğu, B çoxluğu verib. Şərtdə verib ki, üçüncüsündə N, A,
Kəsişir nə ilə? B ilə. Neçə verib bizə? 9. Kəsişməni doldurduq bura. Axı şərt vermişdi bizə A-nın neçədən element var? 12-dən. 12-dən olması üçün bura yazıram 3. Birləşmə 19 olması üçün. Birləşmənin 19 olması üçün bura 7 düşürmü? Yəni bunları toplayırıq da. 12 o da 7 19 bəli. Birləşmə 19 verir və məndən yenə nəyi soruşur? MB-nin elementi. MB-nin elementi yenə nədir? 9 ilə 7-nin cəmi neçə eləyir? 16 dənə. 16 olan varmı? A variantı. Demək 3 dənə uyğun gəlir. A variantı uyğun gəlmiş oldu. Maraqlı sualdır. Gəldik ətraflı yazı tələb edən suallara. Bir boru boş hovuzun 5'te 3'ünü 6 saata, digər boru isə eyni hovuzun 3'te 2'sini 10 saata doldura bilir. İki boru eyni zamanda bu hovuzun yarısını neçə saata doldurar? Uşaqlar, biz əvvəla tam tapaq görək hovuzda neçə saata doldururlar. Əgər birinci boru boş hovuzun 5'te 3'ün 6 saata doldurursa, 5'te 3'ün 6 olan hissəsini tapsam nə edərəm? 6-nı vuraram 3'də 5'ə, taparam neçə? 10 saata. Demək birinci boru tam 10 saata neynir? Doldurur. Eyni qaydada da ikinci 3'də 2 hissəsini 10 saata doldurursa, 3'də 2 hissəsi 10 olan ədədi tapsam, onu vuraram nəyə? 2'də 3'ə. Bu da eləyər 15. İkinci boru isə 15 saata doldurur. Düzdürmü? 1 saata bəs yaxşı. Birinci boru 1 saata işin 10'da 1'in, ikinci boru işin 15'də 1'in görər, görməz? Görər. Gəldik bizdən nə deyir şərtdə? İki boru eyni zamanda bu hovuzun yarısını neçə saata doldurar? Yarısını ikisi birlikdə 10'da 1 üzərinə gəlmiş. İkisi də doldurduğuna görə toplayırıq. Neçə saata? Neçə saatı bilmirik. 2 saata deyir ki, hovuzun yarısını doldurar. Əgər tam desəydi 1 yazardım. Yarısını dediyinə görə nə edirəm? 2'yə bölürəm. Sonra bu tənliyini həll eləyəcək gedəcək. 10 ilə 15 orta məxrəc neçədir? 30. Birincisini 3'ə vururam, ikincisini də 2'yə toplayıram. Vurdum x-a. Bərabərdir nə? 2'də 1. 3 ilə 2'nin cəmi 5. 5'i də x-a vursam 5x bərabərdir. 2'də 1'i də 30'a vursam nə verir məndə? 15 verir, vermir. Buradan da x-i tapsam 15'i böləcəm 5'ə. Cavabı tapmış olacağım 3 saat. Yəni 3 saata uşaqlar hər iki boru açılsa hovuzun yarısı dolmuş olacaq. 3 saat. Gəldik 29-cu suala. Son suallardır. Yaşları 35, 25, 30 olan 3 dost. Yaşları demək neçədir? 35'dir, 25'dir, bir də neçədir? 30. Olan 3 dost bir qədər bədii kitab öz aralarında yaşları ilə düz mütənasib olaraq böldülər. Yaşın ən çox olana 7 kitab düşdüsə ümumi neçə kitab var? Aha, düz mütənasib olduğuna görə uşaqlar, gəlin bu nisbəti yazaq. 35, 25 və 30. Bu nisbət nədir? Hər tərəfi 5'ə bölsəm, 7'nin 5'ə, 6'ya nisbəti. Biz bu tip nisbətləri neçə götürürdük? 7K, 5K və neçə K? 6 dənə K. Və bilmirik kitab sayı. Ümumi kitabı bu dostlar arasında bölünür. Ümumi kitab sayıda hər hansı olsun X. Və bizə deyir ki, yaşı ən çox olana 7 kitab düşdü. Yaşı ən çox olan bu deyilmi? Məsələn 7 35 yaş olan da 7K. Ona nə qədər kitab düşüb? 7 dənə. Yəni 7K-nı bərabər eləyəcəyik nəyə? 7-yə. Buradan K-nı tapırıq mı? 1. Ümumi kitab sayı da nə idi? Bunların cəmi deyildimi bizdə? Onda nə idi? 7K, 5K plus 6 dənə K. Bu bizdə ümumi kitab sayı, yəni x-a bərabər deyildimi? K-ların yerinə 1 yazsam nə olacaq? 7 plus 5 plus 6 məndə nəyi verir? X-i. X-i tapsam demək 18 olur, olmur. Ümumi neçə dənə kitabım varmış? 18 dənə kitab varmış. Yəni 18 dənə kitabı düz mütənasib olaraq yaşlarına görə bölüşdürürük. Ən çox yaş olana 7 dənə kitab düşür. Hə, ümumi neçə kitab var? Ümumi 18 dənə kitab. Doğru cavab variantı 18. Belə. Gəldik axırıncı sualımıza. Axırıncı sualda nə deyir bizə? İsbat məsələsidir. İsbat edin ki, bərabər yanlı 3 bucağın oturacağı qarşısında duran təpədəki xarici bucağın tən böləni oturacağa paraleldir. Gəlin bir 3 bucaq çəkək. Bərabər yanlı 3 bucaq. Uşaqlar, bərabər yanlı 3 bucaq hansı 3 bucaqdır? yan tərəfləri bir-birinə bərabər olan 3 bucaq. Bərabər yanlı 3 bucaqda oturacağa bitişik bucaqlar bir-birinə bərabərdirmi? Bəli, bərabərdir. Alfa deyiriksə, onda olacaq burada nə? Alfa. Və oturacağın qarşısındakı bucağın xarici bucağı. Əgər biz bu tərəfin uzantısını çəksək,
Bunun tən böləni. Üçbucaqda axı belə bir xassəsə var. Hər hansı bir xarici bucaq özünə qonşu olmayan nəyə bərabərdir? İki daxili bucağın cəmidirmi? Özünə qonşu olmayan bucaqlar nədir? Alfa, alfa. Aydındır mı? Onda onların cəmi neçə olacaq? 2 dənə alfa. Bura nə düşür bizdə? 2 alfa. İndi mən burada tən bölən çəksəm, xarici bucağın tən böləni. Tən bölən nə idi? Bucaq çıxdığı bucağı yarı bölür, bölmür. Bəli. Onda 2 alfa yarı bölürsə nə düşəcək? Alfa və alfa düşmüş olurmu? Burada alfa, burada alfa. Xarici bucaq 2 alfa olduğuna görə tən bölən nə edir? Yarıya bölür. Biz ümumiyyətlə iki paralel düz xəttin üçüncü düz xətlə kəsişməsindən bilirik ki, xarici bir tərəfli, daxili çarpaz, xarici çarpaz bucaqlar nədir bir-birinə? Bərabərdir, deyilmi? Yəni xarici uyğun bucaqlar, xarici bir tərəfli bucaqlar bərabərdir, daxili bir tərəfli bucaqlar bərabərdir və çarpaz bucaqlar isə nə olacaq? Daha doğrusu mən səhv dedim. Paralel düz xətlərdə xarici bir tərəfli bucaqların cəmi 180 dərəcə olur. Çarpazlar isə bir-birinə nə olacaq? Bərabər olmuş olacaq. O teoremin tərsi də doğrudur. Əgər iki düz xəttin kəsənlə əmələ gətirdiyi daxili və yaxud da ki, xarici çarpaz bucaqlar kongruentdir və bərabərdirsə, onda bu düz xəttlər nədir bir-birinə? Paraleldir. Mən görürəm ki, şəkli sildim ki, pozan düşmüşdü. Bir dəqiqə. Alfa və alfa düşmüşdü. Mən görürəm ki, uşaqlar, iki dənə düz xəttdən, baba bu düz xəttlərdir mənim, düzdürmü? Üçüncü düz xətdən kəsişməsindən alınan nədir bunlar? Daxili çarpaz. Bax, bu bucaqla bu bucaq daxili çarpaz deyilmi? Daxili çarpaz olduğuna görə kongruenti bir-birinə bərabərsə, onda deyirik bu düz xəttlər bir-birinə nədir? Paraleldir. Yəni, burada ispat elədik ki, oturacağın qarşısındakı bucağın, xarici bucağın tən böləni oturacağı nədir? Paraleldir. Bu şəkildə. Sağ olun uşaqlar. Çox sağ olun.